Cəbrayıl şəhərinə də öz əzəli dədə-baba yurdlarına qayıdan sakinlər öz sevinç hisslərini daim bölüşürlər, qürur duyurlar, fəxr edirlər və hazırda Cəbrayıl şəhəri ilə bağlı bir video çarxımız var. Rica edəcəyik ki, diqqətinizi ekrana yönəldəsiz. Həmin video çarxı birlikdə izləyirik. İki dəfə getmişəm, hər kəndi görmüşəm. Nəmin kəndini, babamın kəndini, evləri də görmüşəm, binaları da. Cəbrayıldan çıxanda mənim 32 yaşım vardı, indi 64 yaşım var. Vətənimə gedirəm, xoşbəxtəm. Allah hamıya can sağlığı versin. Gedirik torpağımıza, yurdumuza. Day bundan sevinç, bundan bizə əziz gün, əziz dəqiqə yoxdur. Cəbrayılə getməyi çox sevirəm. Çünki ilk dəfə Cəbrayıl gələcəm. Mən Cəbrayılı çox sevirəm. Torpaqları çox qəşəngdir. Hava da qəşəngdir ki, çox xoşuma gəlir. Mənim dostlarım olacaq. Fəxr edirəm ki, mən Cəbrayılıyam. Allahdan arzum oldu ki, bütün hamıya nəsib olsun bu qayıdış. Hamı üçün düşər olsun. Biz 8 yaşımızdan çıxmışıq da oradan uşaqlığımızı yaşaya bilməmişik. İnşallah bizim övladlarımız oradan inşallah böyüyüb boya başa çatarlar, xeyirli uğurlu övladlardan olarlar. Allah şəhidlərimizə də rəhmət eləsin. Burada əziyyəti çəkən, eyni zamanda hal-hazırda da döyüş bölgəsində, sərhəd bölgələrində xidmət edən ordu hissənin bütün kiçik heyətinə, böyük heyətinə, hamısına təşəkkür edirəm. Allah qollarına qüvvət, dizlərinə təpər versin. Məni çox sevindirəcək, gözəl bir günümdür. Buyurun, bax, açarlarımı almışam. İlk dəfə Cəbrayılə gəlmişəm. Heç vaxt gəlməmişəm, yəni bu gözəl evi dövlətimiz, prezidentimiz bizə verib. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, bizə belə-belə yerlərə köçə bildik. Çox əziyyətlər nəticəsində bura əmələ gəldi. Burada da əziyyəti keçmiş, zəhməti keçmiş. Bütün, baxmayaraq ki, vəzifəlidir, məmurdur, fəhləsindən, ustasından tutmuş, bütün o arxitekturuna tutmuş, hamısına təşəkkürümü bildirirəm. Diqqətinizə görə təşəkkür edirik. Daim biz də məhz torpaqlarımızın azad olduğuna görə təşəkkür edib minnətdar olmalıyıq. Ali Baş Komandanımıza, şəhidlərimizə, qazilərimizə, hər bir müharibə iştirakçısına. Təbii ki, bizim də gördüyümüz işlər söhbət bugünkü Milli İnsan Resursları Forumundan gedir. Ölkəmizə töhfə vermək bu sahədə ən yaxşı mütəxəssislərin çıxışlarını sizə təqdim etməkdir. Birazdan biz sonuncu panelimizə başlayacağıq və məlumat üçün bildirək ki, ənənəmizə sadiq qalacağıq. Handexdə sizə Excel cibinizdə kitabını təqdim edəcək. Spikerlərimiz və moderatorumuza biz onları bu səhnədə təqdim edirik. Siz də əldə etmək istəsəz, stəndə yaxınlaşaraq məlumat əldə edə bilərsiniz. HR mütəxəssisləri və hazırda mən sizə bu kitabı da göstərəcəm. Əlində gördüyünüz bu kitab gündəlik hesabatlarınızı daha sürətli və effektiv aparmağınız üçün praktik bir bələdçidir. Korporativ təlimlər və Excel cibinizdə ilə maraqlanan hər kəs foyedə olan Handex stendinə yaxınlaşa bilərlər. Əziz qonaqlar, beləliklə biz
forumumuzun sonuncu panelinə keçirik və sonuncu panelin moderatoru Milli İnsan Resursları Forumunun layihə rəhbəri Cabir Süleymanlıdır. Gəlin bir daha onu alqışlarla bura dəvət edək. İnanırıq və əminik ki, maraqlı bir müzakirə baş tutacaq. Buyurun, söz sizdədir. Yenə mən. Axşamınız xeyir. Spikerlərimizi səhnəyə dəvət eləməmişdən qabaq biraz ortalığı canlandırmaq üçün bir test edəcəyik sizlə. Xahiş edirəm, ekrana gəlsin. Ekrana bir QR kod gələcək. Texnologiya dövrüdür deyə biraz bu alətlərdən çox istifadə etməyə çalışırıq. Ekrana bir QR kod gələcək. Gələcək. Gəldi. Ekrana gəldi. Deməli, bu QR kodu oxuduruq. Yoxlamaq üçün mən də oxudum. Görüm, düzmü açır. Başqa şey açar birdən. Selfie gəldi. Bir dənə də selfie eləyək. Belə bir selfimiz olsun. Bir dənə bu tərəflə. Bir də bu tərəflə. QR kodu oxutduzsa, QR kod sizi aparacaq bir suallar olan bir hissəyə. Orada sualı cavablandırırsınız. İndi ekrana verək həmin hissəni. Zəhmət olmasa. Qoşula bilməyən varsa desin, köməklik eləyə bilərik. Qoşulaq ekrandakı QR koda və cavablayaq. Cavablayanlar var, əlini qaldırsa bilim düzgün gedirik. Cavablayanlar. Ekranın nəticələri verək, zəhmət olmasa. Deməli, sualımız odur ki, sizcə təşkilatda ən çox kim dəyər qatır? Marketing şirkətin sifəti olaraq, HR-lar onlar mələkdir, 100%. Direktorun köməkçisi siyasi kanal olaraq dəyər qatır. Maliyyə məlum məsələdir, dəyər qatır. Satış çörək ağacımızdır. IT şifrə yaddan çıxanda dadımıza çatır ona görə. Burada Eygün bəy də var, birazdan danışacağıq. Müdir, Allah canına dəyməsin, əlbəttə ki, dəyər qatır. Cavablar daha çox gəlsə, neçə cavabımız var hazırda? Artır orada. Deyəsən, səhv görmürəmsə 149. Biraz da cavablar gəlsin. Kimlər cavabladı? Bir də baxın. Növbəti suala keçmək üçün. Aha. Zalın xeyli hissəsi cavablayıb. Bu birinci sualımız idi. Deməli, ən çox kim dəyər qatırmış? HR-ların olduğu zala verdik sualı. Və cavab aldıq ki, HR-lar ən çox dəyər qatanlardır. Bəli. Alqışlardan da. İkinci müdür, Allah canına dəyməsin təbii olaraq. Müdürü burada olanlara deşik olsun. Satış çörək ağacımızdır deyənlər, sonra marketing, sonra maliyyə, IT. Təbii ki, zarafatdır, amma biraz həqiqət payda var. Keçən növbəti suala. Sizcə HR fərqli dəyəri necə və nə vaxt yarada bilər? Bunda qəşəng cavablar olmalıdır. Baxaq nə var. Deməli, mən görmürəm baş digər. CEO-nun gözünün qabağında, sözünün qabağında söz deyə biləndə, biz sizə geri dönərik deyib, həqiqətən geri dönəndə, sən bizim üçün dəyərlisən cümləsini PowerPoint-da yox, realda dedikdə, rəhbərliklə işçilər arasında tərcüməçi yox, körpü olduqda, işçinin peşəkar inkişaf planı Excel-də qalmayıb, real söhbətə çevrildikdə, korporativ tədbir keçirdib, insanları məcbur rəqs etdirdikdə, təlim sonrası sertifikat yerinə doğrudan nəsə öyrənilib, öyrənilmədiyinə maraqlandıqda, CV-də təcrübə yoxdur yazılan gəncə real fürsət verdikdə. Ən çox nədir ortadakı?
Rəhbərliklə işçi arasında tərcüməçi yox, körpü olduqda. Aha, maraqlı gedir. Cavablar gəlsin. Son 10 saniyə verək, 10 saniyədən sonra keçək növbəti suala. 9, 8, 3, 4, 2, 1. Tamam. Bunun da nəticəsini belə görək onda. Növbəti suala keçdik. Sizin üçün insana dəyər qatan nədir? Bir sözlə ifadə edin. Biraz riskli bir sualdır. Amma görək nə nəticələr gələcək, baxaq. Yenə HR, dürüstlük, qayğı, emosional zəkası, hörmət, insanlıq, milf yazan yoxdur. Elə olsun yaxşı. Daimi inkişaf, vicdan. Deməli, hansı söz daha çox yazılırsa, birə-bir eyni yazılırsa, ortada daha böyük çıxır. Hələ ki, ən çox vicdan, empatiya və dürüstlük, güvən yazılıb. Dürüstlük, empatiya, empatiya, dürüstlük, empatiya, vicdan, güvən də var orada, hörmət, dürüstlük, empatiya birinci sırada gedir hələ də. Nə olan şeydir, mən tam bilməsəm də. Okey. Fərqli dəyər panelinə keçmədən öncə istədim ki, belə bir fərqli bir metodla fərqli dəyəri nədə gördüyümüzü ölçək. Təşəkkür edirik iştirakınız üçün. İndi isə spikerləri səhnəyə dəvət etmək istəyirəm. Bizə Kanadadan qonaq gələn Texio Akademinin təsisçisi və rəhbəri Elgün Bəxtiyaroğlunu dəvət eləmək istəyirəm. Uzun illərdir Kanadada yaşayan, Kanada vətəndaşlığı olan həm yerlimizdir. Elgün bəylə kiber təhlükəsizlik mövzusunda danışacağıq. Fərhad bəy Pərvizi, Baker Tilly Azərbaycan şirkətində məsləhət xidmətlərinin direktoru. Həviz bəyi dəvət edirik. İlhan Çağlar, IC Consulting'in təsisçisi, Türkiyədən qonağımız. Və Sevinç xanım Seyidova, Ada İbtidai Məktəbinin akademik direktoru. Xoş gəlmişsiniz hər biriniz. Mən də yerimə keçim. Səsim belə normal eşidilir. Normal eşidilirsə bir də mikrofona dəyməyəcəm, çünki çox səs eləyir sonra. Hələ ki, suallar yoxdur. Ona görə keçirik öz hazırladığımız suallara. Siz də suallarınızı verə bilərsiniz. Proqramın arxasındakı QR kodla bilirsiniz, səhərdən onsuz çoxlu suallar gəlir. Mən keçmək istəyirəm özümün hazırladığım çətin suallara. Deməli, birinci sualımı kimə verim? Elə oturma sırası ilə başlayacağım suallara. Elgün bəyə birinci sualımı vermək istəyirəm. Elgün bəy, sizlə bununla bağlı həm ilk tanış olduqda, həm sizin sahəni və MIF-də çıxış eləməyinizlə bağlı ideyanı danışarkən bununla bağlı biraz müzakirələr etdik və siz Kanadada, xaricidə hal-hazırda bununla bağlı tendensiyaları izah etdiniz. Mənə çox maraqlı gəldi. Elə ondan sonra bu fikrə gəldik ki, burada çıxış eləyəsiniz. HR mütəxəssislər kiber təhlükəsizliklə bağlı insan əsaslı riskləri iş yerində daha yaxşı müəyyən etmək üçün IT komandaları ilə necə əməkdaşlıq etməlidirlər? Bununla bağlı qısa fikrinizi. Zəhmət olmasa vaxtı da verərdik panel üçün. İlk öncə hər birinizi salamlayıram. Xoşdur ki, sizləri burada görürük. Dəvət üçün təşəkkür edirik.
Əslində belə bir tendensiya var. IT-də, indi IT və ya infosek dedikdə, infrastruktur qurulduğu zamanı hər bir IT şəxsləri və yaxud da ki, C-levelləri çalışırlar ki, məsələn biz firewall deyirik də, yəqin ki, internetin bloklanmasını hər biriniz bilirsiniz. Bəzi iş yerlərində görəcəksiniz ki, internetiniz yoxdur və sən digər bir filtrlər ki, hansı ki, bunları danışmaq istəmirəm. Buna biz firewall deyirik. Amma hər zaman mən danışdığım bir şey insan, human firewall deyirəm mən buna, insan qoruyucusu. Hansı ki, ilk öncə şəxsləri kimlər işə dəvət edir? HR-lar dəvət edirlər və bu o deməkdir ki, birinci bizim filtrimiz HR-dan keçir. Deməli, HR işçilərimiz işə götürən zamanı, bayaqları bizdə də orada qeyd olundu ki, sizə güvənəni işə götürün. Təbii ki, siz də güvənməlisiniz. Biz buna two-way trust deyirik, yəni iki tərəfli güvənmə hissi deyirik. Və siz işə götürdüyünüz şəxsləri inanaraq götürməlisiniz və bilməlisiniz ki, bu şəxs sizin şirkətə nə dərəcədə təhlükəlidir. Yəni, çünki burada insan faktoru mövcuddur. Bayaq mən qeyd etdiyim kimi human firewall deyirik, yəni insanın qoruyucu deyirik. Və ona görə də siz birbaşa IT və ya infosek departamentiniz varsa, bunlarla işləməlisiniz. Təbii ki, indi bunun haqqında mən əlavə də məlumat verəcəm. Bəlkə də bəzi şirkətlərdə hal-hazırda sizdə polislərdir, qaydalarınız mövcuddur. Mən 100% əminəm ki, bütün HR-ların cari halda işə qəbulda bir imzalatdığı bir onboarding sənədləriniz mövcuddur. Amma bəlkə də sual versən, əlinizi qaldırsaz, istəyirsiniz ki, biz gizli olsun deyə qaldırmaya da bilərsiniz. Amma kimlər edə bilirsə, zəhmət olmasa, kimlərdə IT və ya infosek polisləriniz varsa, qaydalarınız varsa, sadəcə əlinizi qaldırın HR-lardan. Gördüyünüz kimi saylar çox azdır. Çünki niyə görə? Azərbaycanda hələ ki bu statuslar yeni olur. Bəzi şirkətlər var ki, bunlar daxili qaydalara görə. Amma müəyyən illərdən sonra artıq regulyatorlar, ölkə daxili regulyatorlar bunların tələbi olacaq. Yəni, hər bir HR artıq işə qəbul zamanı onboarding prosesləri, indi bunun haqqında danışacaq digər suallarda yəqin ki, onboarding proseslərinin bir sözündən həmən o prosedurlarda göstərməlisiniz. Misal üçün, işçi işə qəbul olduq, nə olmalıdır? Yəni, bir sözündən sualın cavabı olaraq qeyd eləmək istəyirəm ki, hər bir HR olaraq siz düşünməyin ki, sizin işiniz işə qəbul və IT ilə yalnız parollarınızı, bayaq suallarda var idi ki, parollarınızı reset üçün IT-yə müraciət etməlisiniz. Xeyr. Siz işçini işə qəbul etdikdə də mütləq şəkildə IT və ya infosek departamentinizi buna involve eləməlisiniz. Yəni, cəlb eləməlisiniz, birlikdə bir əməkdaşlığınız olmalıdır. Tamam. Qayıdacağım təzədən sizə danışdıqlarınız üzərindən suallara. Növbəti Fərhad bəyə sualımı ünvanlamaq istəyirəm. Fərhad bəy, bu panelin əsas məğzi ondan ibarət idi ki, biz insan resursları sahəsində yox, fərqli sahələrdən peşəkarları çağıraq və onlar ümumiyyətcə dəyər yaratma anlayışına necə baxırlar. Mən istəyərdim bir iqtisadçı kimi sizə də sualı bu istiqamətdə yönləndirim ki, öz peşənizin iqtisadçı olaraq, yəni öz ixtisas sahəniz üzrə baxdıqda HR proseslərə və ümumiyyətcə iş yerində fərqli dəyər yaratma deyəndə siz nə nəzərdə tutursunuz? Ümumiyyətcə nəzərdə tutursunuzmu? Çox sağ olun Cəbir müəllim. Gəlməlidir səs. Səsim gəlir? Səsim gəlir? İndi gəlir. İcazənizlə mən bir dənə hipotezam var və burada çox yaxşı reprezentativ bir peşəkarlar yığışıbdır. Əgər icazə versəniz bir balaca sorğu etmək istərdim. Mənim ilk sorğum sırf qadınların iştirakını xahiş edəcəm. Burada bəzi fikirlər səsləndirildi. Yəni ki, onların həqiqətdə doğru olub-olmadığını yoxlamaq istəyirəm. Yeganə xahişim odur ki, çalışın ki, səmimi olun. Yəni ki, həqiqətən nə hiss edirsə onu deyin. İlk sualım qadınlaradır, kişilər əl qaldırmasın. Qadınlar, siz istərdinizmi ki, kişilər qədər qazanasınız? Əgər hə, əlinizi qaldırın. Hamı qaldırdı. Çox sağ olun, əlinizi sala bilərsiniz. İkinci sual. Əziz xanımlar, siz istərdiniz ki, sizin əriniz, indiki ya da gələcəkdəki əriniz sizdən çox qazansın? Yenə də həmin insanlar əlini qaldırdı. Siz indi anlayırsınız ki, siz istəmirsiniz kişilər sizinlə bərabər qazansın. Siz deyirsiniz ki, kişilər sizdən çox qazansın. Çünki sizin kişiniz hansısa bir başqa qadın kolleqasıdır. Onun fərqindəliyində olun, xahiş edirəm. Və maraqlı statistika ondadır. Yəni, Azərbaycanda təəssüflər olsun ki, sosial sorğular yaratmırlar, amma Amerikada, ABŞ-də bu sorğu aparılmışdı. Harada ki, qadın və kişi bərabər qazanır ailədə, oradakı qadınlar özlərini daha razı hiss edir.
Lakin o ailələrdə ki, haradakı kişi daha çox qazanır qadından. O ailədə qadınlar özünü daha çox xoşbəxt hiss edir. Razı ilə xoşbəxt arasında ümidvaram fərqi bilirsiniz. Moderator olaraq bir dənə kiçik müdaxilə edeyim. Bunu iqtisadi cəhətdən də əsaslanır. Mənim sualıma bağlayacaqsınız yəqin. İqtisadi olaraq da əsaslanır. Mən sadəcə dedim ki, mənim əsas argumentasiyam həddən artıq ki, o solçu propaganda hər yeri bürüyübdür. Allaha şükür ki, biz bundan çəkilir, amma Azərbaycanda bu davam edir. Onlar düşünürlər ki, onlar sizi xoşbəxt edəcəklər, bütün bunlarla ki, qadınlarla kişilər bərabər qazansın, amma fundamentdə odur ki, qadınlar kişisi ilə heyran olmaq istəyir. Yəni ki, qadın istəyir ki, kişi qabaqda olsun. İndi mənim bir sualım indi kişilərədir. Yəni gender bərabərliyi perspektiv danışıram, kişilərə də bir sual verməliyəm də. Əziz kişilər, burada belə bir fikir, bir dəqiqə. Bir dəqiqə mən şəklini çəkmişəm onun, sadəcə düzgün deyim də. Əziz kişilər, sualım sizədir. Kim düşünür ki, qadın hüquqları deyəndə ailə dağılır? Belə burada kişi var, hansı ki belə düşünür? İkinci sualım kişilərədir. Gender mövzusu qərb ideologiyasıdır. Bizim ailə dəyərlərimizə ziddir. Kim belə düşünür kişilərdən? Sizdə var, 2 nəfər var da orada. Haradasa 100 nəfər kişi var, 3 nəfər. 3% kişi belə düşünür. Mən davranış iqtisadçısıyam. Davranış iqtisadçısı klassik iqtisadçıdan fərqi odur ki, biz psixologiya, beyin elmini və iqtisadiyyatı birləşdirmişik. Ona görə mən iki şeyi çox yaxşı bilirəm. Totalitar rejimlərin və diktatorların necə qabağa getməsi, zülmün qalxmasını, mən necə qalxmasını müşahidə edirəm. Və zülm o vaxt qalxır ki, nə vaxt ki, yüksək dəyərli insanlar susur. Ona görə bu tipli şeylər olanda mən susmamağı üstün tuturam. Bu cür statistika əslində görürüz, 3 nəfər, 100 dənə kişidən 3 nəfər həqiqətən dedi ki, gender mövzusu qərb ideologiyası bizim ailə dəyərlərini dağıdır. Əlbəttə ki, bu tipli insanlar var. Lakin siz bunu gəlib burada prezentasiyaya 3% göstərəndə və deyəndə ki, bu bizim bütün cəmiyyətin problemidir, mən buna razı deyiləm. Azərbaycan 1918-ci ildə qadınlara artıq seçim hüququ vermişdir. Yadınızdan çıxmasın. İtaliyada, Avropada 1935-ci ildə bu baş vermişdir. Bizim hamımızın pərəstiş etdiyimiz Avropa. Burada İsveçin nümunəsini gətirdilər ki, oyda, necə qəşəngdir, orada atalar da atalıq məzuniyyətə çıxır, qadınlarla paralelində uşaqlara baxır. İsveçdə fertility rate, yəni ki, ortalama uşaq sayı ailə başına 1,5-dir. Mən indi baxdım, statistika onu gördüm. 1,5 uşaq sayı bilirsiniz nə deməkdir? 4 nəsildən sonra İsveçdə insan qalmayacaqdır, İsveçləri qalmayacaqdır. Yəni ki, insanların çoxalması üçün 2,1 lazımdır fertility rate, yəni 2,1 uşaq lazımdır. Və deyəndə ki, gəlin biz də bu bərabərliyə çataq, bizdə hər şey yaxşı olacaq. Biz görürük ki, bu bərabərliyə çatan ölkələr, İsveç çox yaxşı nümunədir. Orada qadınlar artıq işləmək istəmir. Orada qadınlar artıq gəlib deyib ki, biz düşünürdük ki, mühəndislik, riyaziyyat filan, bütün bunlar çox vacibdir. Qadınlar orada özünü STEM dediyimizdə o təhsildə çox vacibdir. Haradakı bərabərlik, maksimum bərabərliyə çatıb, Nordic blok, Skandinav ölkələrdə, orada qadınlar sistemlə özləri məşğul olmaq istəmir, keçirlər bundan. Vaxta nəzarət baxımından müdaxilə eləmək məcburiyyətindəyəm. Tamam, yəni ki, bunu yekunlaşdırsaq fikrimizi. Yəni ki, bunu unutmayın. Sizin sualı gəldikdə isə deməli, sualımız belə idi ki, iqtisadçı olaraq, iqtisadçı olaraq HR proseslərə və iş yerində fərqli dəyər yaratmağa baxışınız necədir? Qısa sualın vaxtından özünü aldı. Sual qısa cavab odur ki, stop babysitting line managers HR-lara mənim budur. Mən HR-larda bunu görürəm ki, siz özünüzü hərdən insanların idarə edicisi kimi təqdim edirsiniz. Amma siz insan resurslarının idarə edicilərisiniz. İnsanları idarə edən onların line menecerləridir. Bu, həm bilərək, həm bilməyərək baş verir, həm məcburiyyətdən baş verir, həm də qeyri-məcburiyyətdən baş verir. Yəni, line menecerlər zəif olanda, mən bunu klassik olaraq belədir. Yaxşı xəbər demək istəyirsən ki, özün deyirsən, pis xəbər demək istəyirsən ki, HR-a deyirsən, getdə ginəndə. Misal üçün, o bugün forma düzgün geyməyibdir, o gecikir. Yəni ki, özlərin duxu çatmır bunu etməyə də. Mən üzr istəyirəm, Loru dildə deyirəm, line menecerlər. Ona görə HR-ların boynuna yükləyirlər. Bəzi HR-lar özləri bunu bilərək eləyirlər. Çünki HR belə bir maraqlı bir ortadadır. Bu biznes partner deyirik, həm insanlara yaxındır, həm müdiriyyətə yaxındır. Onlar hərdən
o boss kardinal rolunu oynamağı boyunlarına götürürlər ki, mən həll edirəm də hamısını burada. Yəni ki, baxmayaraq ki, mən müdür deyiləm, amma bütün insanları mən idarə edirəm. Siz insanları idarə etmirsiniz, siz resursları idarə edirsiniz. Siz line managerlərin böyüdülməsində, onlara lazım olan alətlərin verilməsində onlara dəstək edici funksiya olursunuz ki, onlar insanları düzgün idarə etsinlər. Yəni ki, mən düşünürəm, bunun üzərində daha çox fokuslaşmaq lazımdır. Çünki hətta bizim forumdan öncəki panelçilərlə müzakirələrimizdə mən bunu deyirəm. Stop babysitting line managers. Qoyun line managerlər böyüsün. Qoyun özləri həm pis, həm yaxşı xəbərləri, həm insanların idarə edilməsini özləri öz boyunlarına götürsün. Və siz bu tərəfdən onlara dəstək olun ki, nəinki onların yerini, onların işini görün. Okey, təşəkkür. Təşəkkür edirəm. Bir moderator kimi, belə deyim də, bir HR dilindən danışacağım. Pərviz bəy biraz dominant olduğu üçün danışıq baxımından mən məcburam ki, arada müdaxilə edeyim, üzünü sayın. Növbəti sualım olacaq İlham bəyə. İlham bəy, xoş gəlmişsiniz bu arada. İlham bəy, sizinlə tədbirdə iştirak üçün gəlib, sağ olsun. Daha əvvəl də sizlə də bu mövzunu qısa da olsa müzakirə eləmişdik. İnsan resursları sistemlərini, sualı əvvəlcə Azərbaycanca səsləndirəcəm, anlamadığınız qismi olsa türkçəyə də tərcümə edəcəm. İnsan resursları sistemlərinin texnolojik inteqrasiyasından bəhs edirik hal-hazırda günümüzdə. Amma həqiqətdə texnologiya çox vaxt sadəcə görüntü olaraq bir dəyişiklik yaradır. Yəni gətiririk ERP-ni və ya texnologiyanı tətbiq edirik və sadəcə görüntüdə bir şey yaradır. Adda nə dəyişir? Bunu bilmək istəyirik və sizcə təşkilatların insan resursları texnologiyalarının bu transformasiya yaratması üçün texnologiyanı tətbiq etmə formaları mı, yoxsa zehniyyətləri mi dəyişdirməlidir? Anlamadığınız sizə varsa tərcümə edeyim. Yo, anladım. Sesim geliyor mu bu arada? Gelir. Evet, öncelikle teşekkür ediyorum davet ettiğiniz için. Ben şunu soracağım aslında yine salona. Kimler smartphone, yani akıllı telefon kullanıyor, tuş olmayan? Bir görevliyim. Hatta kullanmayan var mı diye sormalıyım belki ama. Yani belki bundan 10-15 sene önce hani böyle sorsaydık, hani belki sayılı olurdu. Pardon, böleceğim. Bizim HR'lar çox olduğu üçün əmasın PIN kodunu girmək üçün köhnə telefon istədirik. Qalan hamı məncə smartfonda. Evet, yani aslında teknoloji artık içerisindeyiz. Yani teknolojisi olmuyor ama tabii ki jenerasyonlara baktığımızda hani ileri yaşlarda belki bir adaptasyon ihtiyacı oluyor. Hani şimdiden. Ama bu teknolojinin içinde şu an doğan işte çocuklarımız olabilir, genç nesil olabilir. Baktığınızda onlar ise daha rahat kullanıyor teknolojiyi. Onun için burada bizlere tabii ki mindset çok önemli. Ve bu mindsette şöyle yaklaşmak lazım. Mesela Instagram'ın ilk halini düşünelim, versiyonunu. İlk versiyonu düşündüğünüzde sadece bir fotoğraf ekliyordunuz ve onu gönderiyordunuz ya da işte like ediyorsunuz. Ama şimdi Reels, işte yorumlar ve benzeri birçok şey çıktı. Böyle yaklaşmamız lazım. Ben her zaman insan kaynakları sistemleri kurulurken müşterilerime de onu söylüyorum. Keep it simple. Yani ilk defa bir şey yapıyorsak bu bir süreç de olabilir. Performansı devreye alıyorsunuz, yetenek yönetimini devreye alıyorsunuz ya da bir İK sistemini devreye alacaksınız. Bir kere ilk olmazsa olmaz o mindsette çok basit olmalı. Yani herkesin satın alması, herkesin anlaması gereken bir yalınlıkta. Ondan sonraki senelerde aslında bunu geliştirmek lazım. Hani belki işte 2 tane yetkinlik, 2 tane hedefle belki performans sürecini başlatırsınız. Ama bir sonraki sene uzmanlığa göre, liderliğe göre değiştirirsiniz gibi. Teknoloji de böyle. Ya özellikle teknolojiye adapte olan nesillere baktığımızda da iyi anlatmak lazım. Yani orada what's in it for me? Yani benim hangi işimi çözecek aslında bu sistem? Önemli bir soru, dahil etmek. Burada inclusive'den hep bahsediyoruz ama acaba hani kaçımız bir İK sistemini seçerken onu kullanacak kişilere danıştık?
Yani ne olsa senin için kolay olurdu, işini kolaylaştırırdı. Bu da dahil etme anlamında. Çünkü bu sistemi devreye aldığınızda o zaman şunu bilecekler. UX dizayna gelir de ben de içindeydim. User experience'e gelir yine. Evet, ben de bunun içindeydim diyecekler. Ama diğer türlü diyoruz ki işte al telefon bu, uygulama bu, kullan. Hani onun için bunlar aslında o mindset'e yardımcı olacak yaklaşımlar. Bunun haricinde bizler için, İK için ise bu bir cesaret işi. Gerçekten de. Yani bir teknolojiyi kullanmak, ikincisi teknolojiyi değiştirmek. Çünkü benim bir çözüm ortaklarım var yine dijital İK tarafında, yazılımda. Ve onlara hani şunu soruyorum, bir şirket, insan kaynakları geliyor ve sizden yazılım istiyor. Yüzde kaç dedim oran olarak bir RFP ya da kapsam dokümanıyla geliniyor. Yani ben nasıl bir sistem istiyorum, neler yapmasını istiyorum. Oran şaşırtıcıydı, %10. Yani şimdi baktığınızda böyle bir kapsam dokümanı neler yapacağım, neler bekliyorum, maliyetleri neler gibi bir dokümanla gitmediğinizde bu gerçekten cesaret istiyor. Önemli olan gerçekten de sistematik bir reçete gibi bir kapsamda da kör-körane, yani körü körüne yapmak. Kesinlikle. Ondan sonra da hani bir takım zorluklar yaşanıyor ve yatırım yapıldığı için de geri dönemiyoruz. Tamam. Diyebilirim. Təşəkkür edirəm. Mən əslində xeyli sual hazırlamışam, amma maşallah səhərdən birinci paneldən də baxıram ki, xeyli suallar gəlirdi. İndi də suallar gəlir. Ona görə elə buradakı suallardan da ara-sıra səsləndirəcəm ki, bilirəm səbirsizliklə hamı gözləyir ki, mənim sualımı nə vaxt oxuyacaqlar. Deməli, Aydan Məmmədova yazır Elgün bəyə. Data analitikası, data əsaslı qərar vermə prosesləri ilə empatiya, emosional zəka arasında körpü qurmaq mümkündürmü? Yəni, rəqəmlərlə duyğu arasında balans necə? Bu sualı sanki xatırlayıram. Bir də sizin sahənizə kiber təhlükəsizlik tərəfinə gəlirmi bilmirəm, amma cavab vermək istədinizmi? Təbii ki, cavab verə bilərəm. Buyurun. Məsələ əslində burada data dediyimiz zamanı mən hər zaman bu sözü işlədirəm. Deyirəm ki, dünyada ən bahalı bir şey nədir? Bunun cavabı datadır. Yəni dünyada datadan bahalı bir şey yoxdur. Yəni biz datalarla işləyiriksə, mən bunun təhlükəsizlik tərəfini deyirəm, sonra sualın cavabını çalışacağam verim. Biz data ilə işləyiriksə bu zamanı o deməkdir ki, biz o datanı qurmalıyıq. Sizin sualınız odur ki, şəxslərlə işlədiyiniz sistem arasındakı əlaqəni necə qurarsınız? Mən üzr istəyirəm, sualı verən şəxs kim idi? Aydan xanım. Yəni sualı mən düz başa düşdüm də, düzdür? Data analitikası və emosional empatiya arasında, emosional zəka arasında necə körpü qura bilərik? Məsələ mən qərar verməklə bağlı. Qərar verməklə bağlı. Burada əsasən əgər siz özünüzü son istifadəçi kimi götürürsünüzsə, bu fərqli bir yanaşmadır və yaxud da ki, siz HR olaraq yanaşırsınızsa və qarşı tərəfi son istifadəçi kimi görürsünüzsə, bu fərqli bir yanaşmadır. Misal üçün, mən misal gətirə bilərəm ki, əgər siz hər hansı bir ERP sistemini inteqrasiya edirsinizsə və yaxud da ki, HR sistemini və yaxud da ki, hər hansı bir təlim sistemini inteqrasiya edirsinizsə, bu zamanı təbii ki, daxili, hansı ki, sizin end user deyirik də, yəni son istifadəçidən o məlumatları almalısınız, o feedbackləri almalısınız ki, artıq o əlaqəni qura biləsiniz. Yox, təbii ki, əgər siz özünüz son istifadəçisinizsə, istifadə elədiyiniz proqrama baxaraq o əlaqəni qura bilərsiniz. Mən sualı ola bilsin ki, tam cavablaya bilmədim, amma tamam. Budur. Okay, bir sualı da ümid edirəm sual cavablandırılıb, olmasa yaxınlaşa bilərsiniz Elgün bəyə. Növbəti sualım Sevinç xanım olacaq. Bizim sevimli Ada məktəbinin rəhbəri Sevinç xanım. Mən bu fərqli dəyər panelini, kontentini formalaşdırarkən ağlıma ilk gələn şəxslərdən indi hazırda sırada əlifba sırasına görə getdiyimiz üçün ən axırda otursa da ilk ağlıma gələnlərdən biri Ada məktəbindən birini dəvət eləmək oldu və Sevinç xanım çox sağ olsun dəvətimizi qəbul elədi. Özüm də Ada məzunu olduğum üçün, Adadakı atmosferi bildiyim üçün və ətrafında olan Ada məktəbində, Adanın bilməyənlər üçün bunun belə deyim də, reklam da olsa reklamını etməyi özümə belə bir fəxr kimi bilirəm ki, oradakı mühiti bildiyim üçün.
Qalada yerləşən, indi Sevinç xanım özü daha ətraflı məlumat verəcək, Ada məktəbi yaradılıb 3 ildir və oradakı mühitdə mənim dostlarım, övladları orada oxuyanlar belə həvəslə danışırlar ki, məndə çox maraq oyatdı və dedim ki, Sevinç xanımı çağıraq, Sevinç xanım özü birbaşa ilkin ağızdan danışsın. Belə bir sualım olacaq sizə. Təhsil sistemində insana dəyər dediyimiz, çünki sizin yetişdirdiyiniz övladlarımız sabahsı gün gedir universitetdə də yetişir, sonra gəlir əmək bazarına, bizim üçün insan kapitalı olur. Bax, bu insan kapitalına dəyər yaratmaq hardan başlamalıdır? Kurikulumdanmı, müəllimlərimi yetişdirmək lazımdır, dəyişdirmək lazımdır, yoxsa məktəbin mədəniyyətini mi dəyişdirmək lazımdır? Siz necə etmişsiniz orada, onunla bağlı bir danışardınız? Təşəkkür edirəm Cabir bəy. Əslində sizin verdiyiniz suallarla biz başlamışdıq. Biz də elə suallar vermişdik ki, biz hardan başlamalıyıq? Bu dəyər kurikulumdan mı gəlir, bu şəxsiyyətdən mi gəlir, bunu yoxsa mühit özü yetişdirir bu mədəniyyəti? Və bunlar əlbəttə ki, bunun hamısının, bütün bu amillərin birləşməsindən ibarətdir. Bizim kurikulumu demək olar ki, dəyər əsaslı kurikulum adlandırmaq olar. Bu yeni bir konsept ümumiyyətlə Azərbaycanda. Çünki bir çox bu segmentdə özəl məktəblər var ki, hansı ki, bütün gün fəaliyyət göstərirlər və onlar şagirdlərə beynəlxalq standartlar, ingilis dili və bir çox bacarıqları, bilikləri, səriştələri öyrədirlər. Lakin bizim yanaşmamız bir qədər fərqli idi və bu ADA-nın ümumi rəhbərliyindən irəli gələn bir qərardır. Biz düşündük ki, biz milli dəyərlərə önəm verməliyik və öz şagirdlərimizdə ilk növbədə Azərbaycan milli mənəvi dəyərlərini formalaşdırmalıyıq. Bu isə milli dilimizdən, ana dilimizdən başlanır. Ona görə də elə ideya da buradan yarandı ki, biz ilk növbədə ibtidai məktəbi Azərbaycan dilində başlamalıyıq. Şagird öz ana dilində bütün fənləri öyrənməlidir, ilkin anlayışları öyrənməlidir, düzgün yazmağı bu dildə, səlis yazmağı, danışmağı, düzgün nitq bacarığını yiyələnməyi bacarmalıdır. Və buna görə də biz ana dilində bu məktəbi başladıq. 1 və 2-ci siniflərdə istisnasız olaraq Azərbaycan dilində bütün fənlər tədris olunur. 3-cü sinifdən etibarən isə artıq onlar daha çox ingilis dilli fənlərin tədrisinə keçid alırlar. Amma bu Azərbaycan dili dəyərləri ta ki, məktəb bitənə qədər onlarla davam edir. Nəyə görə məhz Azərbaycan dili? Çünki Azərbaycanın milli dəyərləri məhz o dildə öz əksini tapıb. Azərbaycan ədəbiyyatında, Azərbaycan o yazıçılarının, şairlərinin, mütəfəkkirlərinin o fikirlərində öz yerini alıb. Buna görə də biz əgər öz dəyərlərimizi öyrənmək istəyiriksə, öz ana dilimizdə oxumalıyıq, tariximizi, mədəniyyətimizi, ədəbiyyatımızı, incəsənətimizi, memarlığımızı, bunların hamısını bilməliyik və öz vətənimizi sevməliyik. Bu dəyəri formalaşdıran isə ilk növbədə müəllimdir. Məktəbdə əsas rolu müəllim oynayır. Buna görə də bizim üçün ən dəyərli varlıq müəllimdir əslində. Lakin etiraf etməliyəm ki, biz çox çətinlik çəkdik bu müəllimləri tapmaqda, onları bu məktəbə təyin etməkdə. Sadəcə bir nümunə deyim, biz 400 nəfərdən CV aldıq, tərcüməyə hal aldıq və onlardan sadəcə 4 nəfəri seçə bildik. Bu, o demək deyil ki, bizim tələblərimiz yüksək idi, ya biz qeyri-adi bir tələblər qoymuşduq. Sadəcə bunun bir sıra obyektiv və subyektiv səbəbləri var. Bilirik ki, müəllim üçün əsas amil onun bilik, bacarıq, biliyi və pedaqoji yanaşmasıdır. Hətta bu elementar müəllim üçün hesab olunacaq sahələrdə belə biz çox çətinlik çəkdik mükəmməl bir kadrı tapmaqda. Bu araşdırmalarımız, axtarışlarımız çox davam etdi və nəhayət biz belə qərara gəldik ki, yanaşması doğru olan, bizimlə eyni dəyərləri paylaşan, gənc, yaşlı fərq etməz, həmin o insanları tapacağıq və biz özümüz onları öz dəyərlərimizə uyğun yetişdirəcəyik. Və hal-hazırda da bu proses bizdə davam edir. Sadəcə kiçik bir düzəliş etmək istərdim ki, bizim məktəb 2024-dən fəaliyyət göstərir və bu bizim üçün ilk il idi, pilot bir il idi və bu ildə biz çox şagird götürmədik və istədik ki, əvvəlcə bu dəyəri, bu mühiti formalaşdıraq, daha sonra isə biz daha geniş auditoriyaya açılaq və müəllimlərimizin bu dəyərlərin şagirdlərə də ötürülməsi istiqamətində inkişaf etdirilməsi davam edir. Biz müəllimlərimizlə Azərbaycanşünaslıq fənni üzrə, kursu üzrə iş aparırıq. Onlar Azərbaycanı hər tərəfli öyrənirlər, onun ədəbiyyatını, mədəniyyətini
öyrənirlər ki, onu düzgün şəkildə şagirdə daha sonra tədris edə bilsinlər, o sevgini ötürə bilsinlər. Ona görə də bu komponentlər hamısı bir yerdə işləyir və düşünürük ki, bu belə davam etdikdən sonra o mühit də formalaşacaq və o mühit həmin o şagirdləri yetişdirəcəkdir. Təşəkkür edirəm. Təşəkkür edirəm həqiqətən. Çünki iki övlad sahibi kimi, övladları məktəbə gedən biri kimi bu günümüzdə çox aktualdır həqiqətən. Yaxşı müəllim, yaxşı məktəb məsələsi. Xüsusən Bakıda yaşayanlar üçün bilmirəm sizin üçün nə qədər aktualdır. Həqiqətən çox çətindir yaxşı müəllim və məktəb tapmaq. Ona görə də sizə işinizdə uğurlar arzulayıram. Növbəti sualımı yenə yerdən vermək istəyirəm. Yerdə olan sualların birini səsləndireyim. Maraqlı gələnlərdən birini. Burada bir sual var, diqqətimi çəkən. Sistem mərkəzli olmaqla insan mərkəzli olmaq arasında hansı kəskin fərqlər var? Sistem mərkəzli olmaqla insan mərkəzli olmaq arasında hansı kəskin fərqlər var? Sistemlər, süni intellektlər, texnoloji tətbiqlər şirkətlərin öz fəaliyyətlərindəki insan yönümlü yanaşmalara mənfi təsir edə bilərmi? Ağammət bəy verib, Ağammət Günəşov, Fərhad bəy verib sualı. Bəli. Təkrar eləməyə ehtiyac var? Çox yaxşı sualdır. Eşidilirəmi? Mən o Aydan xanımın sualına bir balaca şərh vermək istərdim. Davranış iqtisadçısı kimi emosiyalarla datanı biz necə uzlaşdıra bilərik? Elmi araşdırmalardan biz bilirik ki, emosiyaların 75% yanlışdır. Yalnız 25% həqiqəti əks etdirir. Lakin əgər siz Jeff Bezosu çox qulaq assanız, o daim olaraq deyir ki, mən həyatımın ən yaxşı qərarlarını datasız vermişəm, intuisiya üzərindən, yəni emosiyalar üzərindən vermişəm. Ona görə mənim daim olaraq məsləhətim odur ki, öz daxildəki səsə qulaq asın, sadəcə sonra data ilə onu təsdiqləyin. Çünki şans var ki, 25% şans var ki, bu çox yaxşı ideyadır. Lakin 75% şans var ki, çox da yaxşı ideya deyil. Yəni ki, data ilə emosiyanı birləşdirmək mütləq vacibdir. Siz data üzərindən getsəz, siz burada çoxlu data eşitdiyinizdə və ki, panellərdə, mən iqtisadçıyam da, biz statistika ilə oynayırıq da. Mən sizə Azərbaycanı ya da hansı bir digər ölkəni 2 dəqiqənin içində ya çox yaxşı ya da çox pis göstərə bilərəm. Ona görə data ilə də ehtiyatlı olmaq lazımdır ki, siz onu düzgün istiqamətdə yoza bilirsiniz. Bu daim qorxudur. Hər bir texnoloji tərəqqi insanlarda qorxu yaratmışdı. Əgər biz Lutçular hərəkatını xatırlayırsa, tarix kitabından ilk tikiş maşınları istehsal olunmağa başlayandan insanlar onları yandırırdı ki, biz işsiz qalacağıq. Bu birinci sənaye inqilabının başlanması idi. Sonra ikinci sənaye inqilabı gəldi. Konveyor üsulu, Ford'a qarşı antifordizm hərəkatı başlamışdı. Nə var ki, Ford konveyor üsulunu qurdu və daha da mass production, böyük miqyasda istehsala başladı. İnsanlar düşünürlər ki, onlar yenə də işsiz qalacaqlar. Lakin insanlar daha da yaxşı yaşamağa başladı. Sonra 80-ci illərdə 3-cü sənaye inqilabını xatırladırıq. Nə var ki, robotlaşma və avtomatlaşma çox yüksək mərhələyə çatmışdı. Yaponiyada insan üsyan edirdilər, insanlar üsyan edirdilər. Amma mən həmişə iqtisadçı olaraq mən tərəqqinin qaçılmaz olduğunu tam əminəm. Biz belə bir dövrdə yaşayırıq, sizin əslində çox möhtəşəmdir də. Yəni, biz Sovet hökumətindən çıxmışıq, pultdan televizorumuz yox idi. İndi insanlar artıq Marsa uçmağa hazırlaşır. Və bu cəmi hələ ki, 40 il ərzində, yəni ki, bunlar baş veribdir də bizim həyatımızda. 4-cü sənaye inqilabı digər sənaye inqilabından əlbəttə ki, çox vacib fərqi var. Biz indiyənə kimi ilk 3 sənaye inqilabından bizdən fiziki olaraq güclü maşınlar icad etmişik. 4-cü sənaye inqilabı potensial olaraq insandan daha ağıllı bir maşının icad olunması ilə gəlib çıxır. Ehtiyatlı olmasaq, əlbəttə ki, Cameron'ın Terminator'ını, yəni ki, real həyatda yaşaya bilərik. Ola bilər, singulyarlıq, reallıq ola bilər. Əlbəttə ki, bir çox indi bildiyimiz sahələr tarixə düşəcəkdir. Necə ki, maşınlar icad olanda ad sürənlər lazım olmadı, lakin avtomobil düzələnlər lazım oldu. Ona görə də mən bu baxımdan bütün texnoloji elitə ilə razıyam ki, bizi maşınlar əvəz etməyəcək, bizi süni intellektdə maşınlardan istifadə edə bilən insanlar əvəz edəcəkdir, əgər biz həmin o insanların içərisində olmayacaqsınız. Mən narahat
narahatlıq keçirmirəm. Çünki bütün iqtisadiyyat sonda insanın nəyisə istehlakına yönəlibdir. Sonda hər bir şey bu dünyada onun üçün olunubdur ki, insana yaxşı olsun. Robotların öz-özünə heç nə lazım deyil. Əgər matritsə inanırsınızsa ki, robotlar bizdən enerji kimi istifadə edəcəksə, o başqa məsələdir. Amma bütün iqtisadi model onun üzərində qurulubdur ki, insanın həyatı yaxşılaşsın və son 100 min il insan təkəmmülünü götürsək, bizim həyatımız qat-qat yaxşı olubdur. İstəyirsiniz bir sual verin. Kim düşünür ki, o bu günləri öz nənə babasından daha yaxşı yaşayır? Kim düşünür ki, o bu günləri nənəsi və babasından daha yaxşı yaşayır? Nə baxımdan? Sadəcə yaxşı yaşayır, imkan baxımından. Yazıqlar gün görməyib. Tamamilə düzdür. Bu günləri hətta çox kasıb bir insanın çox güman ki, soyuducusu var, sanuzeli var, duş ala bilir. 3-4 əsr bundan əvvəl Fransa krallarında bunlar heç biri yox idi də. Yəni ki, biz bu var bizdə və bunu dəyərləndirmək və şükran olmaq çox vacibdir, unutmamalıyıq və qorxmamalıyıq. Təşəkkür. İlham bəyə bir dənə sualım olacaq. Deməli, daxili kommunikasiya ilə bağlı. Çünki sizin o tətbiq elədiyiniz sistemlər daxili kommunikasiya baxımından da, iç iletişim baxımından da şirkətlərə dəstək olur. Daxili kommunikasiya və o təşviq sistemləri insan resurslarının ən çox boşluq buraxdığı sahələrdən də biridir. Və bu da təşkilati o sağlamlıq məsələsinə problem yaradır. O təsir edir daha deyək, təşkilati sağlamlıq məsələsinə, organizational health deyək məsələsinə. Bu baxımdan insana dəyər verən bir yanaşmanı siz necə görürsünüz? Necə tətbiq etmək olar? Şimdi mesela akıllı saatler kullanıyoruz değil mi? Nabzımızı ölçüyoruz, sağlığımızı ölçüyoruz, devamlı ne iyi ne değil takip ediyoruz ve iyileşmeye çalışıyoruz. Aslında organizasyonlarda da bu health check dediğimiz aslında uygulamayı yapmamız lazım ama bunu böyle bir 6 aylık, 1 yıllık gibi yaparken aslında aylık da nabzı ölçmek lazım. Burada çünkü organizasyonu nasıl hissettiğini, hani mutlu mu, sağlıklı mı, hani anlık bunu ölçmek ve ilgili yöneticilerin aslında görüşmek çok önemli. Bunu sadece yılda bire bırakmamak lazım. Şimdi yılda bir yaptığımızda ise aslında çalışanlar bu sanayileşme devrine baktığımızda bir kaos oluşuyor ilkinde. Mükerrer işler yapılıyor, herkes aynı şeyi yapıyor, tekrar ediyor, karışıyor, ediyor derken aslında iş analizini ilk yapan Frederick Winslow ortaya şunu çıkarıyor. Tasks and jobs diyor. Yani görevler ve bir işi oluşturuyor. Şimdi burada her şey belli. Herkesin ne yapacağı belli. Otomatik, operasyonel. Ama ortaya sonra şu çıkıyor. Kişiler mutlu değil. Neden? Aslında 3 şey ortaya çıkıyor. Bir tanesi otonomi. Yani bizler çalışırken otonomi istiyoruz. Bizler çalışırken anlam istiyoruz. Ve bizler çalışırken üçüncü olarak burada bir görülmek istiyoruz. Yani burada ilham var. Hani şimdi bunları da işte health check'le bakmak lazım. Yani organizasyondaki çalışanlar bu işleri ve süreçleri nasıl değerlendiriyor? Çalışanlar gerçekten de anlam buluyor mu? Delegasyon dediğimiz, burada otonomi dediğimiz konuları ele alıyor muyuz? Şirket olarak bunlara değer veriyor muyuz? Ve aynı zamanda bu iç iletişim dediğimiz aslında görüş, geri bildirim verdiğimiz sistemleri de bunun için kurmak lazım. Çünkü çalışanlar sesini duyurmak istiyor. Ben buradayım demek istiyor. Ve en önemlisi de fikir üretmek. Herkesin fikri çok önemli. Onun için sistemlerle bunu almak lazım. Ben yine bir müşterimiz için de yine bir sistem kurarken aslında bu tehlikeli bir sınıfta olan şirketti. HSE ile ilgili, mali tarafıyla ilgili, değer yaratma ile ilgili tüm çalışanların ulaşabildiği bir platform kurmuştuk. Ve buradaki fikirlerin ne kadar önemli olduğunu vurgulamak için de değer yaratan fikirlere ayrıca bir takım ödül sistemleri de getirilmişti. Bunlar ciddi anlamda şirketin
mali sonuçlarına da, organizasyonel sağlık sonuçlarına da etki yaratmıştı. Onun için bu dijital sistemleri kurmak önemli. Teşekkür. Bir sual, belə bir sual var məndə. Bayaq danışdıq bu, ümumiyyətcə İlham bəyin də dediyi məsələ ki, texnolojiləri istifadə eləmək, ERP-lərdən istifadə eləmək və s. Bugün gündəmdə olan əsas məsələlərdən biri, hətta evdən iş rejimlərindən falan da danışıldı çıxışlarda. Uzaqdan və hibrid iş modelləri artır. Artıq şirkətlər bəzən cost saving baxımından deyirlər ki, evdən iş olsa daha rahat olar, işçi üçün iş yerində xərclərimi artırmamış olaram və s. və ilaxır. Ümumiyyətcə, müxtəlif səbəblərdən uzaqdan və hibrid iş modellərimiz artır. Bax, bu hibrid iş rejimləri artır, insanlar internet, VPN üzərindən qoşulurlar, evdən işləyirlər. Burada məlumatın təhlükəsizliyi baxımından, kiber təhlükəsizlik baxımından HR neynəməlidir? Mən şəxsən məsəl üçün evdən iş məsələsi gündəmə gələndə həmişə deyirəm ki, bu məlumatın itməsi, rəqib şirkətə məlumatın ötürülməsi, bu kimi məsələlərdə kiber təhlükəsizliyi necə təmin etməliyik və etməliyik ümumiyyətcə? Çox sağ olun. Əslində çox maraqlı bir sualdır və bəlkə də hər biriniz bu günləri internetdə Google-a baxsanız görəcəksiniz ki, şirkətlər adını çəkməyəcəm, yəni dünyanın tanınmış şirkətləri var ki, onlar elə evdən işlə bağlı hək olunublar, yəni dataları satılıb onların. Əslində bu proseslərin hamısını bəlkə də HR bəzən fikirləşir ki, kiber təhlükəsizliklə mənim nə əlaqəm var ki, niyə görə mən kiber təhlükəsizliyi qorumalıyam? Amma mən sizə belə bir şey deyə bilərəm ki, kiber təhlükəsizliyin ilkin qapısı sizsiniz. Yəni siz şəxsləri onboard elədiyiniz zamanı ilkin olaraq onlara kiber maarifləndirmə ilə təlim verməlisiniz. Mən sizə baş vermiş, yəni içərisində mən olduğum bir prosesi deyəcəm, bir case study deyəcəm sizə. Deməli, işçini işə götürürlər. İşçi onboarding olunandan sonra səhəri günü LinkedIn-də paylaşır ki, mən A şirkətinə düzəlmişəm. Hacker qrupu görüb ki, bu şirkətə yeni işçi onboard olub və dərhal ona zəng eləyib ki, mən IT-dənəm və sizin kompüterdə problem var, biz onu fix eləməliyik. Şəxsə təbii ki, dünən işə daxil olub, bu günləri LinkedIn-də paylaşıb, heç kimi tanımır, IT adını verib və access verilib onun kompüterinə. Onun vasitəsilə ransomware kimləri eşidib? Ransomware, yəni məlumatların bloklanması. Eşitmisiniz yəqin ki. Hansı ki, hacker qrupları daxil olur kompüterə, onları şifrələyir və sizdən pul tələb eləyir. Şəxslərdən də bunu eləyirlər. Və təbii ki, şirkətdən bütün datalarını bloklandı. Ondan sonra şirkətdən müəyyən bir məbləğdə, təbii ki, şirkətin böyüklüyündən asılı olaraq pul tələb olunur. Yəni bu prosesdə əslində ən böyük problem nədədir? Onboardingdədir. HR ona onboarding zamanı kiber maarifləndirməklə bir təlimlər versəydilər və göstərsəydi ki, siz mütləq şəkildə sizə zəng gələn zamanı bunu two-step verification deyirik. Yəni siz qarşı tərəfə zəng edib soruşmalısınız ki, siz IT-dənsiniz və ya yox. Bunların hamısı təlimlərdə olmalıdır. Eləcə də sizin qeyd etdiyiniz kimi uzaqdan iş məsələsində mən Kanadadan tərcüməni deyəcəm sizə. Kimlərdə varsa çox gözəl, yəni əllərini qaldıra bilərlər ki, bizim də şirkətdə belə bir şey var. Yəqin ki, 100% əminəm ki, hər birinizin şirkətinizdə bu günləri kənardan işləyənlər var. Kimlərdə var, əlinizi qaldıra bilərsiniz zəhmət olmasa? Yetərincə qədər şəxslərdə kənardan işləyənlər var. Mən sizə bir şey deyim, bəs bunu hər hansı bir regulationla, yəni qaydalarla tənzimləyirsinizmi? Amma əslində Kanadada necədir? Siz fərqi yoxdur. Deyək ki, siz Bakı şəhərində yaşayırsınızsa və şirkət də Bakı şəhərindədirsə, sizin hansı ki o qaydalarınızda mütləq şəkildə qeyd olunur ki, Bakıdan 50 kilometr kənardan işləyə bilməzsiniz. Əslində belə baxdığınız zaman deyəcəksiniz ki, mən onlayn işləyirəmsə, niyə görə gedib İtaliyadan işləməyim? Çünki İtaliya daha rahat daxı mənim üçün. Düzdür? Amma yox, belə deyil. Deməli, dünya təcrübəsində belə bir şey var. Siz kənardan işlədiyiniz zamanı orada zonalara ayrılır dünyanın ölkələri. Misal üçün, Hindistan ən təhlükəli zonadır. Misal üçün, Kanadada yaşayırsınızsa, siz Hindistana gedirsinizsə, sizə icazə vermirlər ki, siz Hindistandan remote misal üçün işləyəsiniz. Mütləq şəkildə blok olunur. Bu sizin onboarding təlimlərinizdə, sizin hətta qaydalarınızda yazılır. Deməli, nəticə olaraq mən sualın cavabını belə verə bilərəm ki, əgər sizdə daxildə kənardan işləyənlər varsa, mən sizə bunu necə deyim, bu mütləq şəkildə sizin həmən o polislərinizə, qaydalarınızda olmalıdır ki, bu şəxs mütləq şəkildə 60 kilometr, 80 kilometr kənarda Bakıdan işləyə bilməz. Əgər işlədiyi halda bunu yazılı surətdə versin. Əminəm ki, sizin işçiləriniz var ki, bu günləri, bəlkə də bəziləri deyəcək ki, niyə belə deyirsiniz, yəni ki, biz gedib xaricdən işləyirik, bunun qarşısını alacaq. 100% əminəm ki, bu günləri bəlkə də işçiləriniz var ki, hansı ki, evdən işləyirlər, amma siz bilmirsiniz ki, hardadır. Bəlkə də Avropadan işləyir, Amerikadan işləyir, Azərbaycan digər zonalarından. Bunun fərqi nədən ibarətdir? Kimlər coffee shoplarda, internetdə qoşulub işini görür? Əlinizi birdən qaldıra bilərsiniz. Aha. Baxın, sizə bir neçə nəfər gördüm, bəziləri bəlkə də qaldırmaq istəmir əllərini, amma böyük bir riskdəsiz.
Mən sizə Amerikada baş vermiş bir dənə hackinglə bağlı məlumat verim ki, deməli InfoSec-in işçisini coffee shopdan işlədiyi üçün hack olunub və bütün dataları şifrələyib və milyonlarla pul aldılar şirkətdən. Siz bilin ki, sizin coffee shopda internetə qoşulduğunuz zamanı ən böyük riskdəsiniz və kənardakı şəxslər sizin bütün datalarınızı görə bilər. Deyəcəksiniz necə? Təbii ki, texniki tərəfdən bu mümkündür. Əgər siz qoşulursunuzsa ki, coffee shopda və bəlkə də sizin yanınızda olan hacker qrupunun bir üzvüdür və sizin bütün trafikinizi görür, nə iş görürsünüz. Hətta bəzən olur ki, yazdığınız parollar, çatdaşdığınız, yəni şirkətlə nəyinsə üzərinə danışırsınızsa, təbii ki, orada şifrələnmə yoxdursa, onu görəcək. Yəni bu isə risklərdir. Siz HR olaraq bu riskləri qorumaq üçün mütləq şəkildə onboarding prosesini nəzarət yetirməlisiniz. Yəni bu da necə nəzarət olur? Kibermarifənin təlimlərini verməklə və təbii ki, bunu qaydalarınıza, polislərinizə əlavə etməklə. Və bir də yaxşı bir məlumat verə bilərəm ki, sizə artıq Azərbaycanda müəyyən bir qurumların öz daxili prosedurlarında mütləq şəkildə kibermaariflənmə təlimləri əlavə olunub və onların hətta onboarding prosesində InfoSec-la bağlı polislər mövcuddur. Amma bir şey deyə bilərəm ki, müəyyən bir neçə ildən sonra bu regulation halına gələcək və mütləq şəkildə siz bundan istifadə edə biləcəksiniz. Amma nə gözəl ki, amma indidən artıq bunun haqqında fikirləşə bilərsiniz. Öz polislərinizə, yəni onboarding və bayaq da üzr istəyirəm, bir sözdə qeyd edeyim və fikrimi yekunlaşdıracağam. Bayaqlara bir misal gətirildi ki, işə götürülən zamanı tələsməyin, işdən çıxaran zaman tələsin. Əslində bu proseslərin onboarding və offboarding prosesləri nəzarətdə olmalıdır. Siz bilin ki, offboardingin özü çox önəmli bir şeydir və 100% aralarınızda belə bir insident baş verib. İşçi işdən çıxıb, müəyyən vaxtdan sonra görmüsünüz ki, database silinib. Bütün məlumatları silib, özündən aparıb. Yəni bunların hamısı günahı, mən sizə günahlandırmayacağam HR olaraq, amma yəni başqa bir şəxs yoxdur burada deyə bilərəm ki, günah HR. HR-da deməzdim, yəni sizin qaydalarınızdadır. Çünki offboarding məsələsi çox vacib məsələdir və insidentlərin ən çox baş verdiyi bax bu offboarding-lə olur. Çünki offboarding-lə bağlı sizin həm təliminiz, həm də polisiniz olmalıdır ki, baxın, işçi işdən çıxıb InfoSec-in xəbəri yoxdur. Amma VPN-i var, daxil olub ERP sistemlərinə, HR sistemlərinə daxil olub, database-də məlumatı kopyalayıb, kiməsə satıb, kiməsə verib və ya şifrələyib və ya silib. Yəni ona görə bu məsələ evdən işləmə məsələsi olsun və ya onboarding, offboarding çox vacib məsələdir. Siz necə bunu tənzimləyəcəksiniz? Çox rahat yolu var. Bir təlim, ikincisi isə təbii ki, sizdə mütləq şəkildə polisiniz olmalıdır, yəni qaydalarınız olmalıdır. Təşəkkür edirəm. Bir sualım olacaq təkrar Sevinç xanıma. Sevinç xanım, sizin bayaq izah elədiyiniz və həmin o fərqli təhsil modeli ki, orada yəni 400 nəfərdən cəmi 4 nəfər seçə bildiniz, yəni orada fərqli bir mühit formalaşdırmağa çalışırsınız uşaqlar üçün. Həmin bu təhsil modeli məncə biz HR-lar üçün maraqlıdır. Sabahsı gün bugünkü biz belə deyək də iş yerlərində yeni bu çox axır vaxtlar məşhur olan bir ifadə var ki, Z nəsildən işləmək məsələsi. Bax, Z nəsildən sonraki nəsil necə alfadır deyəsən, ondan sonra da hətta siz bəlkə digər yeni bir nəsli yetişdirirsiniz. Bunlar necə gəlir? Bizim qarşımızda sabah necə bir nəsil çıxacaq əmək bazarına? Sizin yetişdirdiyiniz, verdiyiniz təhsil modeli ilə və ümumiyyətlə həmin uşaqlar necə gəlirlər? Biz necə bir insan kapitalı gözləyək gələcək üçün? Çox maraqlı sualdır. Təşəkkür edirəm Cabir bəy. Ümumiyyətlə indiki hətta biz bəzən iş yerimizdə görürük ki, bizdən bir 10 il gənc nümayəndələrlə artıq biz bir qədər fərqli yanaşma tətbiq etmək məcburiyyətindəyik. Çünki onlar öz rahatlığına daha düşkündürlər, daha tez impulsiv qərar verə bilirlər, daha çox öz komfortlarına uyğun qərarlar verirlər. Bütün şərtlər onları təmin etmirsə, çox tezliklə ayrıla bilirlər. Bu bir o qədər qorxuludur doğrusu. Bizdə isə daha çox biz çalışırıq ki, daha stabil düşünən, daha özünü tanıyan və nə etmək istədiyini bilən bir şəxsiyyət formalaşdıraq. Biz şagirdlərimizə, bizim bir dəyərlər sistemimiz var, HERO dəyərləri adlandırırıq onu. Mən çox sevinirəm ki, sizin bayaq keçirdiyiniz sorğuda da mən o dəyərləri gördüm. Demək ki, paylaşırıq bu dəyərləri. Orada var idi dürüstlük, orada var idi empatiya və orada var idi hörmət. Bunlar hamısı bizim HERO dəyərlərimizdə öz əksini tapıb. O honesty, empathy, bizdə var deməli respect və open-mindedness, açıq fikirlilik. Bunlar bizim əsas dəyərlərimizdir, hansını ki biz həm müəllimlərimizə, həm şagirdlərimizə təbliğ edirik, öyrədirik və düşünürük ki, biz onlara sadəcə bilik ötürməməliyik. Biz onlara bacarıqları öyrətməliyik, biz onlara ən əsası öyrənmə vərdişlərini öyrətməliyik və müstəqilliyi öyrətməliyik. Ki, onlar müstəqil şəkildə istədikləri sahə üzrə özlərini inkişaf etdirə bilsinlər,
Onlar istədikləri istiqamətdə gedə bilsinlər, inkişafa açıq olsunlar, açıq fikirli olsunlar və bağlı olsunlar. Bunlar çox vacib amillərdir. Çünki əgər insanda o dəyərlər varsa, o dəyərlər sistemi, o mənəvi kodeks formalaşıbsa, o insan artıq bilir ki, nə istəyir, seçəcəyi şirkətdə də nə etmək istədiyini bilir və orada hər hansı bir kiçik bir istəklərə uyğun olaraq, əmək haqqı hardasa artıqdır, mən ora keçim və yaxud da hardasa benefit package daha yaxşıdır, mən ora keçim. Bu dəyərlərlə işləyən insanlar yox da, daha çox nə istədiyini bilən, işlədiyi yerə dəyər qatmaq istəyə bilən insanlar yetişdiririk və düşünürəm ki, bu insanlar hər bir müəssisə üçün yəni çox gözəl bir əsət olacaqlar. Təşəkkür edirəm. Otel əməkdaşları bizə elə deyim çox şart bir deadline, bundan sonra burada bilirsiniz bizim axşam Mirfin 17 ilə bağlı bir konsert olacaq. Şart bir deadline elə deyək müəyyənləşdirirlər ki, düzdür, biz vaxtımızı əlavə etdirdik. Mən oradan dedim, vaxt əlavə etsinlər. Amma vaxtımızı biraz keçdiyimiz üçün əlavə suallara vaxt eləyə bilmirik. Ona görə mən təklif edirəm ki, spikerlərimizin plaketlərini təqdim eləmək üçün davam eləyək və sonra yarım saatlıq bir fasiləyə ayrılacağıq. Yarım saatdan sonra yenə bu zalda yəqin ki, aparıcı da əlavə elan eləyəcək. Konsert üçün təkrar toplaşma olacaq. Bütün spikerlərə təkrar dəyərli fikirləri üçün təşəkkür edirik. Hər birinin LinkedIn profilləri var. Bizdən də yazıb istəyə bilərsiniz. Axtarsanız özlərində LinkedIn profilləri var. Çox da aktivdirlər. LinkedIn üzərindən də suallarınızı verə bilərsiniz. Buradakı suallara da baxdım. Bəziləri bir-birini təkrar edən suallardır və o sualları versəm bilirəm ki, burada gərək axşam saat 12 kimi oturaq. Bəzilərinin də gedəcək yerləri var. Ona görə siz də çox sağ olun maraqlı suallar üçün. Hər birinizə təşəkkür edirəm. Belə, buyurun, Abbas Ağa bəy. Biz də sizə təşəkkür edirik, Cabir bəy, çox sağ olun. Panelimiz başa çatır və spikerlərimizə təşəkkür plaketləri olacaq. Rica edəcəyik ki, onları məsələ Cabir bəy özü spikerlərimizə təqdim eləsin. İlk təşəkkür plaketimizi Elgün Bəxtiyaroğlu'na təqdim edəcəyik. Gəlin onlara alqış təşəkkürümüzü səsləndirək. Çox sağ olun və əlbəttə ki, Excel cibinizdə kitabı da sizə hədiyyə olunur. Əldə etmək istəyənlər stenda yaxınlaşa bilərlər. Bununla bağlı ətraflı məlumat sizə təqdim olunacaq. Növbəti spikerimiz isə Fərhad Pərvizim. Çox sağ olun ki, bizlə bərabər oldunuz. Aktual mövzular ətrafında müzakirəyə qoşulduğunuza görə sizə də çox sağ ol deyirik. Mərkəzə baxırıq, bir xatirə fotosu çəkirik. Birazdan daha maraqlı bir məqama gəlib çatacaq. Söhbət bizim hədiyyələrin təqdim olunmasından gedir. Lataturan işə düşəcək. İndi isə hələ ki biz təşəkkür plaketlərini təqdim edirik. İlhan Çağlar, çox sağ olun. Sizə də ayrıca təşəkkürümüzü bildiririk. Xatirə fotosunu sizinlə də çəkirik və sonda Sevinç xanım Seyidovaya təşəkkürümüzü bildirəcəyik. Təşəkkür plaketi sizə təqdim olunur. Və ən son təşəkkürümüzü Cabir bəyə gəlin alqışlarımızla çatdıraq və təşəkkür plaketini çatdırırıq ona. Sonda spikerlərimizdən rica edirik ki, mərkəzə buyursunlar. Bir kollektiv foto xatir olaraq çəkəcəyik. Əziz qonaqlar, məlumat üçün diqqətinizə çatdıraq ki, biz yarım saatlıq fasiləyə ayrıldıqdan sonra yenidən sizi bu zalda gözləyəcəyik. Avtopartimiz bir qədər başqa bir zalın tərtibatında olacaq və təbii ki, siz də buradakı fürsətlərdən yararlana biləcəksiniz. Starband birazdan bizlə bərabər olacaq, DJ-miz burada olacaq. Həmçinin Orxan Zeynallının çıxışını sizə təqdim edəcəyik. Bu bizim 10 illik yubileyimizlə bağlı düzənlənən bir partiya olacaq və əlbəttə ki,
səyahət qazanmaq istəyənlər bizlə bərabər olsunlar. Çünki birazdan Latatrondan o 2 şanslının adını çıxaracaq. Həmçinin Paşa Sığortadan da hədiyyəmiz olacaq. İndi isə rica edirik ki, yarım saatlıq zalımızı tərk edəsiniz. Yarım saatdan sonra isə sizi mütləq şəkildə yenidən burada gözləyirik. Gəlin alqışlarla 3-cü panelimizi yekunlaşdıraq. Sizin gür alqışlarınızı rica edəcəyik. Çox sağ olun. Bir neçə dəqiqədən sonra yenidən görüşürük.